Ağ qızıl və ya ilahi dərman kimi tanınan safed musli Hindistan Ayurveda təbabətində nadir tapılan dərman bitkisidir. Canlılığı, enerjisi və afrodizyak təsiri ilə geniş istifadə edilən bu kök saponinlər və minerallarla zəngindir. Cinsi gücləndirici afrodizyak bitkilər sinifindəndir. Sperma sayı və hərəkətliyini dəstəkləyir. Libido, yəni cinsi istəyi artırır və cinsi əlaqə zamanı ereksiyanı qorumağa kömək edir. Safed musli erektil disfunksiyanı, eləcə də stresslə əlaqəli cinsi problemləri idarə etməyə kömək edir. O, həmçinin spermatogen, antistres və antioksidant xüsusiyyətlərinə görə sperma keyfiyyətini və miqdarını artırmağa kömək edə bilər. Fiziki performansı yaxşılaşdırmaq, immuniteti artırmaq, yorğunluğu azaltmaq üçün istifadə olunur. Bədənə soyuducu təsir göstərir. Buna görə də daimi isti bədənə sahib olan insanlar üçün faydalı ola bilər. Əgər bu ağ qızılı, panax jenşeni, ashwagandha, tribulus, maka və xurma tozu ilə qarışdırıb baldan məzun hazırlasanız, bu möhtəşəm qarışım bir neçə aya sizi əsl güc sahibi edəcək. Ayurveda təcrübələrində həm kişilərdə, həm də qadınlarda cinsi performansı və ümumi sağlamlığı yaxşılaşdırmaq üçün canlılıq və cinsi gücü artıran bu bitki həm üyüdülmüş toz şəklində, həm də qurudulmuş çöpləri dəmlənərək içilə bilər. Antistres və adaptogen fəaliyyətinə görə stresi idarə etməyə köməklik edə bilər. O, həmçinin bədəndəki sərbəst radikalları azaldan, oksidləşdirici stresin yaratdığı pozğunluq riskini minimuma endirən antioksidant xüsusiyyətlərə də malikdir. Əzələ bərpası və enerji səviyyəsinə müsbət təsiri var. İdmançılara da faydalıdır. O, həmçinin öd turşusu ifrazını yaxşılaşdırır. Başqa bir araşdırma göstərir ki, safed musli lipid metabolizmasını yaxşılaşdıra və yüksək sıxlıqlı lipoprotein, HDL və ya yaxşı xolesterol səviyyəsini artıra bilər. Bitkidə olan polisaxaridlər sərbəst radikallarla mübarizə aparan və hüceyrə zədələnməsinin qarşısını alan antioksidant xüsusiyyətlərə malikdir. Bu da qocalmanı gecikdirməkdə təsirli ola bilər. İncə xətlərin və qırışların görünüşünü azalda bilər. O, həmçinin cavanlaşdırıcı xüsusiyyətlərinə görə beyin fəaliyyətini yaxşılaşdıran və enerji verən bir bitki hesab olunur. Müvafiq miqdarda qəbul edilsə, məlum olan heç bir yan təsiri yoxdur. Bununla belə həddindən artıq istehlakdan qaçınmaq lazımdır. Çünki bu, mədə-bağırsaq narahatlığına səbəb ola bilər.